Türk dünyasının birliği ideyası uzun müddətdir ki, mövcuddur və biz hər birimiz bu ideyaya doğru iri addımlarla gedirik. Bunu Diasporalar İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov, Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının nəzdində fəaliyyət göstərən Diasporalar İş üzrə Təmas Qrupunun 5-ci iclasında bildirdi. Qeyd etdi ki, Dövlət Komitəsinin Türk Şurası ilə əməkdaşlığı çərçivəsində diaspor quruculuğu sahəsində bir sıra tədbirlər keçirilib, rəsmi şəxslərin qarşılıqlı səfərləri olub, müvafiq sənədlər imzalanıb. Keçirilən görüşlərdə, toplantılarda dəfələrlə Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin tezliklə Azərbaycan Respublikası suverenliyi, ərazi bütövlüyü və beynəlxalq sərhədlərin toxunulmazlıq prinsipi əsasında həllinin vacibliyi vurğulanmışdır. Təbii ki, türk dilli diasporanın birgə fəaliyyəti daha və uğurlu səmərli ola bilər. O zaman ki, biz türk dünyasında türkün və türklərin ümumi istiqamətində birliyə nail ola bilək. İclasda Türk Şurasının üzv dövlətlərinin diaspor qurumları arasında təcrübə mübadiləsi proqramı üzrə müzakirələr aparıldı. Proqramın səmərəliliyinin artırılması üçün fikir və təkliflər səsləndirildi. Biz istiyoruz ki, türk dili konuşan ölkələr işbirliği konseyi üye ülkeleri Türkiyə, Kazakistan, Kırgızistan və Azərbaycan bu noktada ortak beraber hareket etsin. Ortak kültürümüze ait, ortak geleneklerimize dayanan programlarda, kültürel etkinliklerde bir araya gelsinler ve ülkelerimize karşı yönelen herhangi bir olumsuz etkide ise bir araya gelsinler ve ülkelerimizi en iyi bir şekilde oralarda dünyanın dört bir tarafında temsil etsinler. Biz bu amaçla bugün burada öncelikle ülkelerimizdeki diaspora kurumlarının birbirini tanıması amacıyla bir eğitim programını gerçekleştiriyoruz. Qeyd edildi ki, bu ilin sentyabrında Qazaxıstanda diaspor məsələlərindən məsul nazirlik və təşkilat rəhbərlərinin 4-cü toplantısı, noyabrda Türkiyədə 2-ci diaspor forumu və digər tədbirlər keçiriləcək. Yaqut Abdıqızı, Ülviyə Sabirqızı, Firuz Rəhimov, CBC.